diye anlatıyor. Şehidaneler, gaziler, ne bileyim veteranlar hamısı seçkiden seçkiye yazılanıyor. Bakın ne bende ne bizim 18 namizadımız var AK Parti olarak. Bir adamın ucuna kadar siz bu 20 gündür de harsa 14-15 gündür tebligat teşkilat müddet başlayıp bir adam gösteremezsiniz ki biz şehit evine ailesine gazi evine gelip şehit çekmişiz. Çünkü biz indiye kadar gitmişiz o. İndiye kadar ilermişiz. İndiye kadar şehit yaslarında veteranların bakın şimdi burada gazi kardeşimiz oturur. O danışmasa ben onun en kadar problemini sadalıyorum. 80 maat bir abırçılığına onların döyüşdükləri yerlərin ordenini verməməkdən, onların əlilliklərinin müəyyən olunmamasından, onlara imtiyazın verilməməsindən ən qədər problem var. Və mən bunu bugün son 4 gündə bilməmişəm. Hələ də bizim qazilərimiz var ki, hələ də müalicə alır. 4 ildir müharibə bitib, 4 il. Hələ də müalicə alırlar, hələ də sağalmayıblar.